Xəzər dənizində itkin düşən balıqçıların şəxsiyyəti məlum olub. Onlar rayonun Tikanoba kənd sakinləri Həmzə Nurəddinov, Laçın Laçınov və Uzunoba kənd sakini İlqar Daşdəmirovdur. Qeyd edək ki, bugün günorta saatlarında Xəzər dənizinin Xaçmaz sahilində içərisində 3 nəfərin olduğu balıqçı qayığı ilə əlaqə kəsilib. Balıqçı qayığında olan şəxslərlə yaxınları telefonla danışıb. Bir müddətdən sonra isə əlaqə itib. Onlar da bu barədə Fövqəladə Hallar Nazirliyinə məlumat verib. Hazırda balıqçıların axtarışları istiqamətində Fövqəladə Hallar Nazirliyinin Dövlət Sularda Xilas Etmə Xidmətinin əməkdaşları səylərini davam etdirir. Təranə Səfərova, Rəşid Rəşidov, Səs TV.